müəssisələrində fəaliyyət göstərən həkim məsləhət komissiyasının üzvlərinə aylıq sabit 200 manat həvəsləndirici əlavə ödəniləcək. Yeni Avaz.com xəbər verir ki, bu tibbi ərazi bölmələrini idarə etmə birliyi publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına edilən dəyişiklikdə əksini tapıb. Dəyişiklik 1 aprel 2021-ci ildən qüvvəyə minmiş hesab olunacaq.